Hər vaxtınız xeyir. Real intervyu efirdədir. Covax şirkəti razılaşdırılmış qaydada digər ölkələr kimi Azərbaycana da vaksin verəcəyini vəd etmişdi. Amma hələ də vaksin təqdim edilməyib. Son günlərdə isə Covax Azərbaycanə məlumat verib ki, vəd edilən vaksin daha az sayda veriləcək və vaxtı da bunun qeyri-müəyyəndir. Burada sual doğuran bir sıra məqamlar var. Ən əsası da Azərbaycan ötən ilk Covax platformasına ilk qoşulan 50 ölkədən biridir və indiyə qədər peyvəndləri çoxdan aldı etməli idi. Bəs nə baş verir? Müzakirəmizi Millət vəkili Səhiyyə komitəsinin Üzvey Sultan Məmmədova birlikdə müzakirə edəcəyik. Hoş gəlmisiniz Sultan müəllim. Təşəkkür edirəm. Sultan müəllim, Cənubi Qafqaz ölkələri artıq vaksinləri alıblar, bir dənə Azərbaycandan başqa. Baxmayaraq ki, Azərbaycan artıq pulunu da ödəyibdi, amma nədənisə bu kampaniyadan belə deyək ki, geridə qaldı. Səbəb nə idi? Ə ilk öncə təvəttünüzə görə minnətdaram. Ə, Covax təşəbbüsünə gəldikdə mən qısa bir məlumat vermək istərdim ki, ümumiyyətlə ə, bu Covax təşəbbüsü immunlaş immunizasiya və peyvəndlər üzrə qlobal alyansın ə, irəli sürdüyü bir təşəbbüsdür ki, bu Qavi dediyimiz alyans, BMT təşkilatı, UNICEF, bir sıra özəl şirkətlər, bir sıra qeyri-hökumət təşkilatları, yəni bu ə, bunların ə, əməkdaşlığı çərçivəsində yaradılmış bir platformadır. Qlobal Alyansdır. Və Azərbaycan ə, indi deyil, Azərbaycan artı 2001-ci ildən həmin bu Qavi Alyansı ilə sıx əməkdaşlıq edir və ə, uzun müddət ə, Qavi tərəfindən həm bizim ə, bu dəqiqə peyvənd Təqvimimizdə istifadə olunan bir sıra peyvəndlərdir. Bu pnömokok, pnemoniya qarşı olan pnömokok peyvəndidir, hepatitdir. Hətta səhiyyə sistemini gücləndirməsi səiasında Azərbaycan hər zaman Qavi Alyansı ilə Ümumdünya Səhiyyə Təşkilatı ilə əməkdaşlıq çərçivəsində çox sıx əməkdaşlıq edib. Və Azərbaycan 2020-ci ildə COVID ilə mübarizəyə başladığı gündən bütün dünyaya nümayiş etdirdiyi birgə əməkdaşlıq və humanist prinsiplərə sadiq qalaraq Qavi Alyansı tərəfindən irəli sürülmüş bu Kovax təşəbbüsünə qoşulan ilk ölkələrdən biri oldu. Və məqsəd də ümumiyyətlə Qavi Alyansının əsas məqsədi bütün dünyada, deməli ehtiyacı olan ölkələrə peyvəndlərin ə, bərabər və ədalətli paylanmasını təmin etmək məqsədi daşıyır. Və bu Kovax təşəbbüsü isə məs COVID ilə mübarizədə irəli sürülmüş bir təşəbbüsdür ki, Azərbaycan həmişə olduğu kimi bu sahədə də, yəni öz siyasətinə sadiq qalaraq bu təşəbbüse qoşuldu və adekvat olaraq biz əlbəttə ki, həmin təşkilatdan həm Azərbaycana, həm də ki, bir sıra ehtiyacı olan ölkələrə həmin peyvəndlərin təminatında ədalətli bir mövqeyə gözləyirdi. Əlbəttə bu gün həmin biz fəxrisi ilə qeyd edə bilərik ki, artıq 2020-ci ildən COVID-lə mübarizə strategiyasını həyata keçirərkən, möhtərm cənab prezidentin hər zaman bizim üçün şüar qoyduğu biz birlikdə güclüyük şüarı, həm ə, bizim 2020-ci ildə şanlı 44 günlük vətən müharibəsində bizim əsas şüarımız olduğu kimi, bütün dünya ölkələrinə COVID-lə mübarizədə bir ə, ismaric oldu və bütün dünya ölkələri Artıq anladılar ki, doğrudan da COVID-lə mübarizədə yeganə mübarizə üsulu məhz ə, birlikdə mübarizədir. Yəni müəyyən sərhədləri bağlamaqla, bir, özlərini təcrid etməklə heç də epidemioloji vəziyyəti nəzarət etmək mümkün olmur. Bu səbəbdən ə, biz artıq 2020-ci ildə peyvənd proqramını COVIDlə mübarizədə əsas profilaktik tədbir olan bir layihə kimi onun icrası, onun hazırlıq prinsip, mərhələ hazırlıq tədbirlərini həyata keçirdik. Ölkəmizin birinci vitsi prezidenti hörmətli Mərman xanımın tapşırığı ilə artıq keçən ortalarından Azərbaycan bütün bu beynəlxalq platformalar, bütün peyvand istehsalçıları ilə artıq ilk əlaqələrə başladı və bu gün göz qabağındadır ki, Azərbaycan həm regionda həm də ki bizim regionda, Cənubi Qafqaz regionunda, həm də ki Avropada demək olar ki peyvənd əldə edən ilk ölkələrdən biri oldu. Bu da bizim ə, bu Covax təşəbbüsündən kənar bizim iki tərəfli istehsalçılarla apardığımız uğurlu ə, danışıqlarımızın nəticəsində Azərbaycan bir sıra ölkələrin 2021-ci ilin sonuna belə peyvənd əldə etmə imkanı olmadığı halda yanvar ayından artıq peyvənd proqramını həyata keçirməyə başladı. Və biz çox sevinirik ki Azərbaycan Covax təşəbbüsünə qoşulmaqla bir daha ə, bizim keçən il və bu il möhtərm cənab prezidentimizin hər zaman dünya ölkələrinə bir mesaj çatdırdığı ki, bütün ölkələr, bütün ehtiyacı olan ölkələr də belə peyvəndlə təmin olunmalıdır mesajına bir dəstək olmaqla yanaşı, biz eyni zamanda bugünkü həyata keçirdiyimiz peyvənd proqramı heç də Covax təşəbbüsünə aslı deyil. Belə ki, biz bu gün çox uğurla peyvənd təminatımızı həyata keçiririk və lazım hədəf qrupları arasında peyvənd peyvənd proqramını həyata icra edirik. Lakin əlbəttə, ə, yəni bir sıra bizim qonşu ölkələrin bu peyvəndlə təmin olunmaması, Azərbaycanın ilk qoşulan ə, ölkə olmasına baxmayaraq, hələ də peyvəndlə təmin olmaması əlbəttə bizdə çox böyük araçlıq yaradır və ümumiyyətlə bu təşkilatın əsas prinsiplərinə, əsas konsepsiyasına nə qədər sadiq olduğunu sual altında qoyur. Lakin mən onu qeyd etmək istərdim ki, ümumiyyətlə prinsip necə işləyir COVAX-da Yəni həmin o Qavi Alyansı ə, bütün inkişaf etmiş, inkişaf etməkdə olan ölkələr ki, bu təşəbbüse qoşuldular, onların ə, deməli onlar üçün birlikdə bir peyvənd sifarişi edərək o ə, böyük sifarişin nəticəsində müəyyən qədər ə, digər ehtiyacı olan peyvənd alma imkanı olmayan ölkələrə yardım etmək ə, məqsədi daşıyır. Və peyvənd sifarişi olduğu halda istehsalçı ilə peyvənd alınmış olduqda onlar ölkələrə müraciət eləyir və ölkələr bir sıra sənədləri, bir sıra lazımi hüquqi sənədləri tə təqdim etməklə sonradan qayıb tərəfindən qərar qəbul olunur. Bura daxildir həm əlbəttə hüquqi sənədlər var, ödənmədir, müqavilədir, eyni zamanda əlbətt həmin peyvəndin saxlanma şəraiti, peyvənd proqramının icrası üçün ölkədə olan infrastruktur, eyni zamanda ölkədə mövcud olan alternativ digər peyvəndləri nəzərə alınmaqla onlar qərar verirlər. Mən əminəm ki, bu bizim bu çağırışımız, bizim bugünkü ədalətli mövqeyimiz və onlara göndərdiyimiz mesaj mütləq qaydada həmin Qavenin idarə heyətində bu prinsiplərə əməl etmək üçün onlara bir çağırış olacaq. Eyni zamanda onların qərarı əlbəttə ki, biz bunu fəxr hisslə deyə bilərik ki, əlbəttə onlar görürlər ki, ölkədə Artıq Azərbaycan qabaqcıl ölkələr kimi ə, ölkədə artıq peyvənd proqramını həyata keçirir. Biz 500 minindən çox artıq əhalini peyvənd etmişik və əlbəttə onların, yəni digər tam heç bir peyvənd əldə etməmiş ölkələrə peyvənd verməsi Bu bizim Azərbaycanın bir daha humanist siyasətinin, bizim buna da bucür münasibətimiz. Yəni biz bu hələ də bu gündə sadiq həmin Covax ə, təşəbbüsünə biz bunu dəstəkləyirik. Bu bizim bir humanist siyasətimizdir. Lakin sual ola bilər ki, bəzi Afrikalı ölkələri var, nə üçün bu ölkələrə verilir? Biz Azərbaycan olaraq ə, Covax təşkilatının, Covax təşəbbüsü altında qəbildən mütləq qaydada peyvənd alacağıq. Yəni bu bu gün artıq ikinci rübün ə, ortalarına qədər müəyyən qədər peyvənd peyvəndin təmin olunması artıq ə, demək olar ki razılaşdırılıb və bu peyvəndin bu gün olması və yaxud gecikdirilməsi heç də bizim bu gün uğurla həyata keçirdiyimiz peyvənd proqramına təsiri olmayacaq və biz ondan asıl deyilik. Lakin yenə də burada məqsəd ondan ibarət idi ki, Azərbaycan ilk qoşulan bir ölkə kimi mütləq qaydada ona adekvat olaraq bu təşəbbüse qoşulan, bu təşəbbüsü dəstəklən bir ölkə kimi Azərbaycanın peyvəndlə təmin olunması həmin təşkilatın öz ə, əsas dəyər və prinsiplərinə sadiqliyini sübut etmiş olardı. Lakin əlbəttə bu bizi çox narahat edir. Çünki burada siyasət məsələləri var. Dəli. Bütün digər beynəlxalq platformalarda olduğu kimi məfsullar olsun, ikili standartlar mövcuddur. Bütün bunları biz görürük, lakin Azərbaycan digər sahələrdə olduğu kimi də bundan aslı olmayaraq Yəni keçən ildən artıq bütün tə, hazırlıq tədbirlərini görərək bu gün iki tərəfli qaydada ölkədə peyment proqramının ən yüksək səviyyədə, ən yüksək sürətlə, dayanıqlı olaraq tə, davam etdirilməsinin təminat, təminatını təşkil edib. Lakin əlbəttə biz əminik ki, Covax prinsipi təşəbbüsü çərçivəsində biz həmin təşkilatdan digər istehsal olan, istehsal istehsal olan peyvənd alacağıq. Azərbaycan təkcə Covax deyil, Azərbaycan bu gün çinlə bərabər digər istehsalçı şirkətlərlə də əlaqədədir. İstər Rusiya şirkətləri olsun, istər digər şirkətlər, yəni biz hər zaman bütün imkanları araşdırırıq və dövlətimizin 2020-ci ildə öhdaniya səhiyyə təşkilatının COVID-19 ilə mübarizə strategiyasını iki dəfə qiymətləndirərkən bütün sahələr üzrə həmin bu peyvənd proqramı daxil olmaqla qiymətləndirilməsi ona göstərdi ki, Azərbaycan bir sıra hətta Avropa inkişaf etmiş Avropa ölkələrinə bu strategiyanın hazırlanması və tətbiqi ilə bağlı nümunə ola bilər. Bu da onunla bağlıdır ki, biz bütün alternativ imkanları araşdıraraq bu gün peyvand proqramının uğurla həyata keçirilməsini ölkəmizə təmin etmiş olduq. Səddə müəllim bax bayaq biz ikili standartlardan danışdıq. Burda əslində bir paradoksal məsələ də var. Çünki Ümumdünya Səhiyyə Təşkilatı koronavirusla mübarizədə ümumiyyətlə Azərbaycanı örnək ölkə kimi göstərmişdi Aynen. keçən il. Digər bir məsələyə nəzər salsaq görərik ki, Ümumdünya Səhiyyə Təşkilatının nəzdində olan belə bir şirkət bu gün Azərbaycana qarşı ikili standartlar yürüdür. Sizcə bu Azərbaycanın Çindən vaksin alması ilə əlaqəli deyil ki? Bilirsinizmi, ümumiyyətlə bir daha təkrarladım ki, bu qlobal alyansla müdaxilə təşkilatının ə, iştirak etdiyi alyans ki var, qlobal alyans. Bu biz bu alyansla bu gün başlanmış əməkdaşlığa. Yəni bizim 2001-ci ildən Azərbaycan ümumiyyətlə Avropa regionunda peyvənd rutin peyvənd proqramının həyata keçirilməsinə görə ə peyvəndlə əhatə olunma dərəcəsinə görə hər zaman Avropa regionunda demək olar ki ən qabaqcıl yerləri tutub. Bizim bütün bu gün uşaqlar üçün həyata keçirdiyimiz peyvəndlə əhatə olunma dərəcəsinə baxsaq, bu Ümumdünya Səhiyyə Təşkilatının gözlədiyi 80%-dən yuxarı deyil, bu 95%-dən yuxarıdır belə. Onun üçün bizim həmin Qavi Alyansı ilə həmişə çox yüksək və uğurlu əməkdaşlığımız olub. Əlbəttə həmin bu kil standartlar Azərbaycana peyvəndin verilməsi ilə bağlı qərar mütləq qaydada əlbəttə bunu iki tərəfi var. Bizimkinlə Çin Çindən aldığımız peyməndlərlə əlaqəsi mütləq qaydada var. Yəni mən iki tərəfli deyirəm ona görə ki, onlar görürlər ki, Azərbaycan bir çox ölkələrdən fərqli olaraq birbaşa da çox qabaqlayıcı addımlar ataraq bu gün ölkəyə kifayət qədər peyvənd təmin etmək, gətirmək imkanına malikdir. Və bunu nəzərə alaraq əlbəttə onlar ə, digər ölkələrə çalışırlar ki, bu peyəməndi versinlər, lakin bu peyvəndin Azərbaycana təmin olunması və sonradan başqa ölkələrə verilməsi bu Azərbaycanın humanitar siyasətinin bir ə, nəticəsidir. Yəni bu peyvəndlər Azərbaycana biz ödəniş etdiyimiz halda, biz danışıqlarda iştirak etdiyimiz halda və ilk demək olar ki, çünki bütün bu platforma məs həmin təşəbbüsdə iştirak edən ölkələrin sayəsində əmələ gəlir. Həmin o ehtiyacı olan ölkələrin peyvəndlə təmin olunması üçün bu təşəbbüsdə peyvənd alma qərarını verən təşəbbüsə qoşulan ölkələrin mövcudluğu vacibdir. Azərbaycan ilk ölkələrdən olub və adekvat olaraq bu bütün dəyərlər, bütün standartlar, düzgün standartlar əməl olsaydı Azərbaycan bu gün peyvəndə almalı idi. Yenə də qeyd etmək istəyirəm ki, çox şükür ki Azərbaycanın peyvənd proqramı mütləq qaydada həmin o Covax təşəbbüsü ilə faydalanacaq. Biz həmin proqramımızda onlardan peyvənd alacaq, lakin bizim peyvənd proqramının icrası bu gün həmin o Covax təşəbbüsü vasitəsilə bizə gələcək peyvənddən aslı deyil. Yəni onun gecikməsi və ya gəlməməsi heç işte də bizim proqramımızı müəyyən mərhələdə zəifləməsinə və ya xoç icra olmamasına gətirib çıxarmayacaq. Lakin eyni zamanda əlbəttə bizim ikili iki tərəfli müqavilə əsasında Çin istehsal olan peyvəndini əldə etməyimiz məhz Qavi tərəfindən verilən qərarın bir səbəb oldu. Deməli mən belə başa düşdüm ki, ölkəmizin vaksin çatışmazlığı ilə üz-üzə qalması kimi bir təhlükə yoxdur. Bilirsiniz, ümumiyyətlə bu gün özünüz görürsünüz ki, Avropa ittifaqı ölkələrində belə inkişaf etmiş Avropa ölkələri arasında bu peyvənin əldə olunması uğrunda mübarizə gedir. Də Hətta onlar bu İngiltərədə, Fransada, Almaniyada ondan arasında belə artıq bu ədalət prinsipi demək olar ki, pozularaq müəyyən qədər peyvənin təmin olunması bu gün bütün dünya ölkələri üçün ə, hər zaman bir ə, problem ehtimalı yaradır. Və ə, yenə də qeyd etmək istəyirəm ki, bir sıra Avropa ölkələri 2021-ci ilin sonuna belə peyvənt alma ə, proqramı planı üzərində düşünürlər. Biz isə yanvarın əvvəlindən başlamışıq bu ə, təhsilatda hər zaman problem ola bilər, lakin bu gün atılan addımlar, mən yenə deyirəm, 2020-ci ilin ortalarından artıq peyvənd proqramı üçün yaradılmış strategiya ə, və onun icrası üçün görülmüş tədbirlər və yanvar ayından uğurla həyata keçirilən bu peyvənd proqramı və bu gün də davamlı olaraq peyvənd təhsilatı ilə bağlı görülən işlə məndə əminlik var ki, yəni mütləq qaydada ölkəmizdə getdikcə o hədəf qruplarını əhatə eləmək üçün lazım olan peyvənd təminatı ölkədə mövcuddur. Lakin əlbəttə biz heç də demək deyilirik ki, biz Covax təşəbbüsü ilə peyvəndin almaq marağında deyilik. Biz çox sevirik ki və əminik ki, 2-ci rübin ortalarına qədər Azərbaycan kifayət qədər indiki biz rəqəmləri təxmini 400 minlərdən çox peyvənd almaq planlaşdırır. Çünki Covax təşəbbüsü çərçivəsində bir sıra peyməndlər təklif olunacaqdır. Azərbaycan o ölkələrdəndir ki, təklif olunan həmin o peyməndin keyfiyyəti, onun yararlılıq müddəti, həmin o vurulacaq dozaların sayından asılı olaraq, həmin dozalar arası müddətdən asılı olaraq onun yararlı peyməndin yararlılıq müddəti ilə asılılığını nəzərə alaraq öz marağını nəzərdə tutaraq həmin qərarı verir. Və bu gün biz bilirik ki, Azərbaycan artıq ə 400 minlə çox peyvəndin Kovakdaşa bpsin altında alınması ilə bağlı tam razılıq var və burada söhbət əlbəttə dəyiq vaxt olmasa da belə bunun təminatında heç bir sual yoxdur. Lakin Azərbaycan yenə də ilk qoşulan dövlət kimi ilk peyvənd alan ölkələr sırasında olmalı idi bu ümumi standartlara uyğun olaraq. Amma yenə də qeyd etmək istəyirəm ki, həm bizim uğurlu siyasətimiz, həm bizim həmin o müxtəlif platformalardan aslı olmamağımız bunu bütün dünyaya sübut etdiki Azərbaycan həmin o humanist və əməkdaşlıq prinsiplərinə sadiq qalır. Bu gün də o deyilən qaydalara əməl edir və onun nəticəsində bir sıra digər ölkələrin iştiraki kimi onun nəticəsində Çox belə ehtiyacı olan ölkələr həmin Peyvənddə, Peyvənddə əl çatarlığı təmin olunacaqdır və bizim Peyvənd proqramımızda həm bu gün iki tərəfli müqavilələr əsasında əldə etdiyimiz Peyvənd, həm də Kovak təşəbbüsü çərçivəsində əldə etdiyimiz Peyvənd nəticəsində davamlı olaraq bu gün həyata keçirilən uğurumuz davamlı təmin olunacaqdır. Soltan müəllim, ümidlə bilmək istirdim. Azərbaycanın Azərbaycan çinindən başqa hansı ölkələrdən Peyvənd almağı planlaşdırır? Ümidlə bundan sonrakı ünvan hansı olacaqdır? Biz ə, mən onu qeyd etmək istərdim ki, Azərbaycan yenə də qeyd edirəm 2020-ci ilin ortalarından aiti artıq həm Pfizerdir, həm ə, deməli Rusiya istehsalı olan bu Sputnik peyvəndi ətrafında müzakirələr gedir. Bilirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatının bu dəqiq siyasiasında bütün bu istehsalçı peyvəndlərin, istehsalçı şirkətlərin peyvəndlərinin həm keyfiyyəti reytinqinə görə qiymətləndirilmə aparılır və Azərbaycan da əlbəttə demək olar ki, bütün istehsal şirkətlərlə əlaqədə olaraq ə, ə, deməli həmin peyvəndlərin əldə olunması istiqamətində danışıqlar gedir. Lakin həmin Ümumdünya Səhiyyə Təşkilatının qeydiyyata aldığı peyvəndlər, onların klinik sınaqlardan keçməsi nəticəsində bugünkü günə qədər əldə olunmuş nəticələri daimi analiz edərək tibbi qərargahda, operativ qərargahın nəzdində yaradılmış tibbi qərargahda ki, mövcud peyvənd üzrə işçi qrupu daimi olaraq o qiymətləndirməni aparır və bu gün biz həm Rusiya ilə həm AstraZeneca-dır, həm Pfizer-dir. Onlar həm istər ə, Covax təşəbbüsü çərçivəsində, istər birbaşa, ə, iki tərəfli əlaqələr çərçivəsində biz bu danışıqları aparırıq ki, istənilən halda bu gün bildiyiniz kimi ə, həm Çin istehsalı olan ə, istifadə etdiyimiz Sinovac peyvəndi, istə həm klinik ə, sınaqlardan uğurla keçmiş, həm bu gün ölkədə aparılan 500 minlərdən çox peyvənd lə, peyvənd prosesindəki ağırlaşmalar, mövcud ola biləcək ağırlaşmalar, o digər ə, bütün parametrlə nəzər alınaraq onun keyfiyyətini ə, biz üstün tutaraq bilirik ki, ölkədə bu dəyəgə istifadə olunan peyvənd demək olar ki, mövcud peyvəndləri arasında ən uğurlu istifadə olunan peyvənddir. Lakin həm Sinovac, e, həm Pfizerdir, həm AstraZeneca-dır, həm Sputnikdir. Onlarla bu hal-hazırda müzakirələr gedir və bizim ə, həm alimlərin, həm işçi qruplarda iştirak edən Ə, təcrübəli mütəxəssislərimizin apardığı qiymətləndirmənin nəticəsinə uyğun olaraq istənilən vaxt həmin davamlı peyvənd təminatını üçün ə, qərarlar qəbul olunacaqdır. Yəni bütün istiqamətdə bütün peyvəndlərin bu gün, çünki peyvəndlər üzərində müəyyən klinik tədqiqatlar aparıldı, lakin bu ə, ümumiyyətlə peyvəndin keyfiyyəti müəyyən qədər müddət tələb edir. Bu gün ilkin aparılan sınaqların nəticəsində biz düzgün qərar qəbul edərək Bu gün 500 minindən çox əhalinin peyvənd olmasına çətində biz statistika baxsaq, ağırlaşma olub-olmayıb, hansı reaksiyalar var, bunu göstərir ki, biz birbaşa da həmin o qiymətləndirmə düzgün aparılmışdı. Və növbəti peyvəndlərin seçimində də istənilən platforma çərçivəsində biz bu gündə həmin o təcrübəyə əsaslanıb qərarımızı verəcəyik. Təşəkkür edirəm Sultan müəllim, gəldiyiniz suallarımıza cavablandırdınız. Çox sağ olun. Siz sağ olun. Belarusiya ilə biz Kovaxın vaksin siyasətində arı seçikliyə yol verdiyini və Azərbaycana qarşı ikili siyasət yürütdüyünü müzakirə etdik. Həm söhbətimizin isə millət vəkili SEYA komitəsinin üzvü Sultan Məmmədov idi. Sağ olun.